Bu gecə xanım Zəhranın şəhadət gecəsidir. Biz bu gecə anamızı itirmişik sözün əsl mənasında. Anadan yetim qalan günüdür İslam ümmətinin. Onun eşqi o qədər şiddətlidir ki, qiyamət günü ayrıca bir səhnə var. Peyğəmbər özü buyurur, Əhl-i Beytdən nəql olunur ki, Fatimə xüsusi əzəmətlə məhşərə daxil olar. Fatiməni mələklər müşahidə eləyər. Deyərlər, ey insanlar, gözlərinizi aşağı salın ki, Peyğəmbər qızı Fatimə gəlir. Dillər əlində rəmzi olaraq bunu deyirlər, yəqin ki, Hüseynin köynəyi Zəhra əlində çəkər qiha, qiyamət, məhşər ağlar. Hədisdə mən görmüşəm ki, deyər ki, Hüseynimi görmək istəyirəm. Bunu Luhuf kitabında Şeyx Səduq da qeyd edib, deyir, xanım Fatimə Zəhra daxil olar və deyər, mən Hüseynimi görmək istəyirəm. Deyərlər, məhşərin qəlbinə bax. Məhşərə baxar, İmam Hüseynin başını bədənindən ayrılmış şəkildə görər. Yazırlar ki, Fatimənin fəryadı ucalar və Peyğəmbərlər hamısı Həzrət Fatimənin səsinə səs verər, ağlayar. Yəni qiyamətdə bir əzadarlıq səhnəsi qurular. Fatiməyə əmr olunar ki, Fatimə daxil ol cənnətə. Xanım gedir, mələklərin əhatəsində birdən görürlər ki, çönür arxaya baxır. Elə bil nəyidənsə nigarandır. Bir anıya deyələrsən, get, balaları qalsa necə gedər? Xanım, nə istəyirsən, niyə getmirsən? Cənnət sənin intizarındadır. Deyər, yox, tək getmək istəmirəm. Axı bizi sevənlər qaldı. Hüseynimə ağlayanlar, bizə göz yaşı tökənlər, eynə Fatimiyyun, qiyamətdə çağıracaqlar, sizləri çağıracaqlar. Deyərlər, qayıt və onlara şəfayət elə. Yazırlar ki, qayıdar, insanların içindən bir-bir seçər. Seçər o insanlar ki, onları sevirdilər.